Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu üzrə fevral ayının pensiyaları ödənilib. Nazirlikdən bir qaza verilən məlumata görə vətəndaşlar pensiyalarını onlara verilmiş bank kartları vasitəsilə müvafiq banklardan, bankomatlarından əldə edə bilərlər. Yaxın günlərdə Respublikamızın digər şəhər və rayonları üzrə həmçinin dövlət qulluqçuları, hərbi və xüsusi rütbəli şəxslərə pensiyaların ödənişi aparılacaq. Xatırladaq ki, yanvar ayının pensiyalarına indeksasiya nəticəsində edilmiş artımlar fevral ayının pensiyalarına əlavə edilib.